Qarabağ üzrə regional turizm inkişaf strategiyası hazırlanır. Azərbaycan Otel Asosiasiyasının 3-cü baş assambleyasında çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev sahibkarları azad olunmuş torpaqlarda otellərin tikintisinə investisiya qoymağa çağırıb. O, tezliklə Qarabağda yeni otellərin açılacağına və bura üst tutan turistlərə ən yüksək keyfiyyətli xidmətlərin göstəriləcəyinə inandığını vurğulayıb. Onlayn təşkil olunan baş assambleyanın keçirilməsində əsas məqsəd Azərbaycan Otel Asosiasiyasının il ərzində fəaliyyəti 2021-ci il üçün planlaşdırılmış tədbirlər haqqında məlumat verməkdir. Həmçinin pandemiya və postpandemiya dövründə turizmin bərpası üzrə çətinliklərlə bağlı sənaye nümayəndələri ilə müzakirələr də aparılıb.